Salam. Bu günləri sizə qaçıq malları çəkib göstərmək istəyirəm. Yəni gün ərzində bizə hansı mallar gəlibsə. Servislərdən bir ikisin, sonra qazanlardan, xalça və digər qablardan hərəsindən biraz çəkib sizə göstərəcəm. Sonra ayrı-ayrı oldu paylaşım edərəm, baxarsınız. İlk öncə deyim, kanalımıza abunə ol, bəyənməyi də unutmarsınız. Bu dəstimiz yeni gəlib. Maraqlı dəstlərdən biridir. Dəst Türkiyənin istisalıdır. Dəstdəki qabların hər biri 12-lidir. Dəstimiz 118-lidir, yəni 118 qabdan ibarətdir. 118-ə isə burada olan salfetka, duz, istiot qabları, sonra buludlar, burada supnik qabıdır, burada şəkər dozu üçün olan qabdır belə. Bunlar hamısı 118-ə daxildir. Çay yemək dəstlərimiz yenə də gəlib. Məsələn, bir 10 cür forma yenə gəlib. Sadəcə kapkadan açılmıyıb deyə onları sabah çəkib paylaşım edərəm, baxarsınız. Digər dəstlər isə Germaniya istisalıdır, Germaniyanın brendləridir. Onları sabah paylaşım edərəm. Sabah olmasa da digər vaxt paylaşım edib sizə göstərərəm onları. Bu çay yemək dəstimizdir. Burada 2 böyük, 2 orta, 2 də balaca buludlardır. Burada aşiq olan boş qablardır, geniş formalardır. Yanlar isə belə gördüyünüz kimi dalğa var idi hər birinin. Burada sos üçün olan qablar da var belə. İçərsiz dərindir. Yəni sizə hansı dəst maraqlı olsa yorumda yazsanız, hansı dəstə gəl formada qaba deyək, qazana deyək, hansını çox istək gəlsə, ona aid videolar çox çəkərəm. Bu yeni gələn dəstlərdəndir. Sadəcə formalarını göstərim ki, bu dəstimiz bitinə bulandan sonra tam olaraq sizə çəkib göstərəcəm. Qursun qalsın, az da olsa gördünüz. Bunlar digər rüsünkalardır. Germaniya brendləridir bunlar. Çay yemək dəstidir. Bu dəstin isə 130-ludur. Bu vitrinə vurulandan sonra çəkib tam olaraq sizə göstərirəm. Gözəl dəstlərdir bunlar, hər biri. Bu dəstimiz Germaniya istisalıdır. Bu da 130-lu dəstlərdən biridir. Sadəcə olaraq krapkadan ilə açılmıyor bunlar. Açıldıqdan sonra iki tam olaraq göstərirəm sizə. Bunlar hamısı yeni rüsünkalardır. Digərlərini də açıldıqdan sonra paylaşım edərəm. Bak, krapkadan da hamısı. Bunlar belə rus istəsi olan birinci tavalara gəlib belə balaca. Kukmara firmasındır. Rusiya istəsi aldı. Sonra belə tək qoplu tavadır. Kukmara firması Rusundur. Buradan belə açılan bir düymə var. Qulpunu lazımız çıxarıb duxovkaya və ya harası qoymaq üçün. Tam lazım olduqda bunu qoşmaq olur belə. Çıxmır. Fincan əlbəki dəstdə bizdə əvvəl olmuşdu.
Ama hal-hazırda yeni gəlib. Eyni firmandır, Hapami firmasıdır. Türkiye istesaldır. Bunlar bizdə əvvəl çox satılan mallarıydı. Bir ara demək olar ki, artı kəsilmişdi, gəlmirdi. İndi yenidən gəldi bunlar da. Çox vaxt zakaz edirdilər, bizdə olmadı. Hal-hazırda gəlir. Əlimizdə var. İsteyen olsa yaza bilər yorumlarda veya WhatsApp'da. 6 fincan, 6 nərbəki belə hədiyəli qarabqadadır. Qarabqası da özür üçün qasına uyğundur. Hədiyə vermək üçün yaxşı bir dəstdir. Bu növbəti dəstdə bizdə əvvəl olub, tərsinə durub bunu belə fırladaq. Bu da maralı dəstlərdən biridir. Bunlar da bizdə əvvəl olan dəstlərdir. Satışı çox olduğuna görə satılı bir uxtarmışdı. Yenidən bunları gətirdik. Bu dəstə, belə deyək də, 12 fincan 12 nəlbəkidir. Əlavə burada çaydanı var bu dəstəyin. Çaydanı çıxardım, baxaq. Paketdən açmamışıq. Cova hədiyə götürürlər deyə. Okofqan tam olaraq sökmürük ona görə. Bir də burada şəkər tozu sökmək üçün belə bir qapdır. Nəlbəkiləri də üstün qanı tamamlayır. Bu da üstündə karapkası, özünə uyğun bir karapkası var. Bu da hədiyəli karapkadadır, belə maraqlı bir karapkadır. Çox zaman qiymət demirəm, çünki qiymətlər tez-tez dəyişdirir, düşür və ya qalxır. Video uzun zaman qalır, ona görə videoda son qiymət dəyişmək olmur. Və hansı bir qabının qiymət marağı olsa, WhatsApp-da yazıb soruşa bilərsiniz. Bu da eyni dəstin çaydana olmayandır, tək fincanlardakini olanı. 12 fincan, 12 nəlbəki durumda. Bunların da karapkası eyni karapkadadır, belə hədiyəli karapkadadır. Sözünə uyğun. Fincan dəstləri də yeni gəlib. Demək ki, bir gün öncə gəlib bunlar. Bunlar iki cür sumkada gəlib. Birində sarı naxışlı, belə şəffaf dəyiri. Üstündə qızılı naxışlı, sarı rəngdə. Digəri isə belə boz rəngli naxışlar üstündə. Bundan nəlbəkilə çox maraqlı formalıdır belə. Bunun nəlbəkisi yanlara dalgalıdır.
kimi böyle armudu üst taşıyan dəstləri var. Sadə mayalı rüsun kadı, qiymətlər də münasibdir onların. Bu dəstlər də yeni gəlib. Növbəti böyle Türkiyə istehsal olan tosterlər gəlib, blenderlərdir çox sayda. Blender formları çoxdur, sadəcə bir gün bunlar gəlib bizə. Varsa blenderlərin bizdə 30-40 cür forması var, bəlkə də çox 50-60 cür olar. Bir gün onları çəkib paylaşım edərəm, həmçinin tosterlərin. Mən bugün gələnləri çəkdim. Bunlar yeni gələn nasxanlardır. Yəni hər bir krapqada da hələ ki açmamışıq. Bir ədədini çıxarmışam sizə göstərmək üçün. Digərlərini açanı da sizə göstərərik. Belə sıxılır. Buradakı aşağı hissəsidir ki, aşağıda qoyulur belə. Narın suyu damcılığına yerə tökülməsin deyə. Bu da bunun qabıdır. Bir de böyle küçük ölçülü tavalar gəlib, bölmeli formasında da böyle. Burada ürək formalı var, sonra yumru var. Burada kvadrat olanlar var belə. Bir tərəfə kvadrat kimidir, iki yumru. Sonra belə smaylik işarəsi var. Yəni bir tavanın içində neçə cür yemi pişirmək olar. Belə şirniyyat pişirmək və ya yumurta pişirmək üçün. Bunlar maraqlı formalardır. Qarapqaladır maraqlı, qarapqaladır belə. Yəni dostlarına hədiyə vermək üçün və ya yığacan formada qarabqası da. Bunlar da yeni gələn mallardandır. Kanalımıza abunə ol, bəyənməyi unutmayın. Bunların böyük ölçüləri də olur bizdə. Bunlar kiçik ölçüldü biraz. Bundan belə böyük ölçüləri də var. Bunun ölçüsü belə genişdir. Bunda amma iki bu yanda, iki o tərəfdə, bir də ortada geniş belə bir yer var. Bir də yeni qaşıq dəstləri gəlib.
Bunları necə deyək, arxaya bir vaxt rahat çəkib sizə göstərəcəm bunları. Bu qaşıq dəsti 72-lidir. Qaşıqlar hamısı 12-12-dir. Burada aşağı sırada da var. Burada aşağı sırada da var. Burada çəngəllərdir. Tort üçün, sonra şiniyyat üçün. Yemək olan çəngəllərdir. Aşağı sırada. Baxın, nəticə. Aşağı sırada çömçələr var. Sonra belə şiniyyat götürmək olan. Necə deyək, çəngəldir. Bizdən hələlik bu qədər. İnşallah yenə maraqlı paylaşımlar edərik. Kanalımıza abunə olub, bəyənməyi də unutmayın. Bizdən bu qədər.